Ürəyim sıxılır, yaman sıxılır. Qəlbimi heç kimə aça bilmirəm. Əsas duyğularım dumana düşüb. Həyal qanadında uça bilmirəm. Daha söykənməyə dağım mı qalıb? Bəhrazın dərməyə bağım mı qalıb? Umana əl tutan çağım mı qalıb? Zülmətə nur olub, saça bilmirəm. Yatmıram gecəni səhərə qədər. Mənə keşik çəkir vəfalı qədər. Demə, qismətimdir acı bir qədər. Nə etsəm, əlindən qaça bilmirəm. Min-min arzularım qalıb ürəkdə, ağır yük altında düzmür kürək də, kar olub eşitmir məni fələk də. Abil, bu dünyadan köçə bilmirəm, köçə bilmirəm.